imkan verir yurdu yaşatmak için. Biz bugün bir kahraman oğlunun sorağı ile Sabirabad rayonu Qardaş kəndine geldik ve kahraman bir ailenin yetiştirmesi olan Həsənov Qüdrət Səfəroğlunun ailəsindəyik. 44 günlük müharibədə Ali Başkomandanın çağrışına səs verərək silaha sarılan bizim qəhrəman iqid oğlumuz Həsənov Qüdrət Səfəroğlu qəhrəmanlıqla öz şücayətini uzun bir döyüş yolu göstərərək keçmişdir. Qubatlıdan ta Cəbrayıla qədər uzun döyüş yolu keçən bizim iqid qəhrəman oğlumuzun ata-anası hal-hazırda yanımızdadır. Elə mən istəyərəm ki, qüdrəti dünyaya gətirən, böyüdüb başa gətirən qəhrəman, zəhmətkeş anamız qüdrət haqqında, qüdrətin uşaqlığından, böyüklüyündən, necə bir oğul olmağından bizim izləyicilərimizə biraz məlumat versin. Buyur, ana. Qüdrət çox yaxşı uşaq idi, mehriban idi, heç kimi incitmirdi. Məktəbdə də onu sevirdilər. Bilmə deyim, o biri ait, biri qeyri uşaq idi. Çox rəhmətli uşaq idi. Atasını, anasını da çox istəyirdi, bacısını da, qardaşını da. Hamısına da hörmətli idi, həmişə. İşdə də onu çox istəyirdilər. Əskərlikdə də hələ ona qramat vermişdilər ki, yaxşı qulluq oynayıb. Tərbiyəli uşaq idi. Məktəbdə də çox sevirdilər onu. Nə deyim, onun haqqında o qədər söz demək olar ki, heç bilmirəm nə deyim. Qəhrəman oğlun anası oğlunun qəhrəmanlığının hər zaman danışmalıdır, susmamalıdır. Mən yəni güvənirəm ki, siz yaşadıqca bizim bu qəhrəman oğlumuzu yaşadacaqsınız, susmayacaqsınız. Qürurlu atamız elə bir ata, qəhrəman oğlu böyüdüb bayağı başa çatdıran zəhmətkeş bir ata qarşımızdadır. Səfər ata, buyurun. Nə qədər çətin olsa da mən bilirəm ki, qürurludur. Qəhrəman oğul atası olmaq, yəni o qədər qürurlu bir şərəfdir ki, hər kəsə nəsib olmur. Buyurun, siz qüdrət haqqında bölüşün bizim izləyicilərimizə. Necə oğul olub sizə? Qüdrəti elə anası dediyi kimi uşaq vaxtından hamı çox istəyirdi. Bir oldu orta məktəbə də birinci sinifə gedəndə də, məktəbə də onu hamı çox istəyirdi. Müəllimləri də, şagirdlər də günü bugünəcə ondan danışırlar. Oxuduğu şəhərdə, kollecdə də bütün müəllim heyəti görüşmüşdü neçə dəfələrdən, hamısı tərifləyirdi. Hərbi xidmətdə həmçinin, hərbi xidmətdən qayıdandan sonra işlədiyi kollektivdə hamısı razı idi. Bir sözdən hamı tanıyırdı, hamı da sevirdi. Axır işinə gətirdi, talih qismət ilə gətirdi ki, qüdrəti bütün respublika tanıdır. Nəinki bütün respublika, bütün dünya Azərbaycanları tanıdır. 44 günlük müharibədən sonra, şəhadətə çatandan sonrasına. Həmişə başımı ucalayıb, fəxr eləmişəm, bugün də fəxr eləyirəm ki, mənim qüdrət kimi oğlum var, o yaşayır. Bəli, şəhidlər ölmür, onlar daim yaşayacaqlar. Qüdrət Səfəroğlu, Ali Başkomandanın sərəncamları ilə şəhadətə yüksəldikdən sonra cəsur döyüşçü, vətən uğrunda Qubadlının azad olunması, Cəbrayılın azad olunması medalları ilə təltif olunub. Bu da onun göstəricisidir ki, vətən heç vaxt öz oğullarını, vətən oğullarını unutmur. Bəli, bugün sizə dəstək olmaq üçün Bakı şəhərindən Kənan Süleymanlının ailəsi gəlib. Nizami kənddən Bəhram qardaşımızın atası yanımızdadır. Burada bizim döyüşlü qazi qardaşlarımız var. Könüllülərimiz var. Zəfər TV Deyin kanalının mətbuat katibi Ruslan müəllim, mətbuat katibinin müavini Günel xanım, Zəfər TV az saytından deməli təsisçi baş redaktoru Dəniz xanım buradadır. Hər birinizə təşəkkür edirəm. Elə mən istəyirəm ki, anamız Kənanımızın anası da anaya dəstək üçün bir iki kəlmə özürək sözlərini desin. Mən soyumam Kənan xanım. Özümə təşəkkür edirəm, həmişə belə özümə yaxın, dərd ortaqda, ailələrdə olan. Yəni, bir balaca təşkinlik tapırıq. Bizim balalarımız böyüklər gördülər, tarix yazdılar. Üstümüzdən bu, nətər deyim, ləkəni, ağımızda ləkəni sildilər. İndi bizim onların
Ne kadar çetin olsa da deyilir, dünyada en ağır dert, en ağır dert mən deyirəm, belki de yegane dert, evlat dertidir. Ama gurur yerimizdirlər. Həmiş onlarla gurur durmuşuq, indi də gurur duyuruq və gurur da durmağa davam edəcəyik. Bir növdə özümüzə borç bilirik, başardığımız qədər onları yaşadıq. Onsuz öz əməlləri ilə tarix yazdılar, tarixlərdə qalacaqlar. Biz ne vaxtsa geçsək də dünyadan onsuz hamımız köçəcək. Ama bunların adı yaşayacaq. İndi bizim də sizin bax, məsələn, Zəfər TV kimi biz şəhid analarının, tüm qazilərin əlləri yanında olan əməkdaşlar kimi bizim də burcumuz bunları ancaq yaşatmaq, bir də yaşatmaq. Bütün analara, özüm ola, çıxarışıq, bütün valideynlərə, şəhid əzizlərinə səbir diləyirəm. Sizlərə də Allah ilə belə devlətimizə, evə, mən belə cavanlarımıza dəyməsin, salamatçılıq olsun. Burada qəhrəman bir oğlumuzun atası da buradadır, qəhrəmanın atası da buyur atan. Bu müharibə, vətən müharibəsi, düz müharibə ağırlı hazırlıdır. Heç izləməsin ki, müharibə ayıbı şartır. Bu müharibə oran yerdə qanılmalıdır, şəhət olmalıdır. Biz ona görə təxdiririk ki, bizim övrətlarımız vətən yolunda öz könüldə, öz istəyirəyik şəhət olur. Düz şəhətli ağırdır. Ağır dərbdə ağır şər var. Bu elə bir yüksük ki, heç vaxt, heç bir şey analadı səxan yazdan çıxacaq. Ancaq bizim yeganə fəxrimiz olur ki, övladımız vətən uğrunda, öz qanına, canına girdi və öz xalqına, öz millətinə əbədi olaraq bir iz buydu. Bu, ona görə mən fəxr edirəm ki, bu adım, bu adım, mən övladım və başqa olan kimsə halında şəhid olmuş, mən artıq hamısı Allah rəhmət eləsin deyirəm. Sadıq müəllim, Süleymanlı Kəlan atası və övmətən. Bəli, mən başlı internet Kəlan Süleymanın atasıyam. Hamı qeyd elədi, mən də başlamaq şərtilə. Zəfər TV-yə qoşulmuşam. Hər bir şəhid ailəsini, özüm şəhid atası olaraq, hər bir şəhid ailəsini onların simasında, yəni ki, tanıdaq, biz onları tanıtmasaq, onları tanımayacaq. Ona görə də hər bir qapı-qapı gözümüzə borc bilib, onları tanıdırıq. Allah ilk öncə cəmi şəhidlərimizə rəhmət eləsin, məkanlarının nuruna bulsun, salam olsun şəhidlərə. Biz də sizlərlə fəxr edirik, biz də sizlərlə qürur duyuruq. Allah şəhidlərimizi məkanın cənnət məqamlarını uca etsin. Ruslan müəllim, sizə təşəkkür edirəm. Günel xanıma, bizim Ramin qardaşımıza öz təşəkkürlərimizi bildiririk. Bugün zəhmət çəkdiniz bizlərlə bərabər, şəhid ailələrimizin ziyarətinə gəldiniz. Bəli, bu bizim hər birimizin vicdani borcumuzdur. Biz də öz vicdani vətənə olan borcumuzu biz də belə nümayiş etdiririk. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər bizim qan yaddaşımız, yaddaşımız bir daha yaddaşımızdır. Şəhidləri unudulmağa imkan verməməliyik. Vətən sizi, siz vətəni unutmadınız, əziz şəhidlərimiz. Ruhunuz şad olsun. Qarabağın səmalarında uğrunda canını verdiyiniz üç rəngli bayrağımız yüksəklərdə dalğalanır. Qarabağ Azərbaycandır.